Sənə halal olsun ki, sən o balaca canınla balalarını atmadın, sən. Sən balalarını aldın qanadının altına. Başın o müsibətləri çəkib. Amma analar var ki, harınlığından öz həyatı üçün, öz kefi üçün, öz eşq işrəti üçün balalarını atır, balalarını atır. Amma yalandan da sonra çıxır, deyir ki, mənim balalarımı əlimdən alıblar. Yalandan obraza girən analar gördüm mən. Lənət olsun elə analara. Allah da lənət deyir, bizlər də lənət deyirik. Pişik pişikliyi ilə balasını atmır. Sənə halal olsun. Sən o zülümləri çəkmirsən, amma balalarını atmadın. Ona görə də bəlkə də sən Allah o balalarını ki atmamsan, sənin bəlkə də indi bilmirəm, günahsız insan yoxdur. Allah sənin bütün günahlarını bağışlayacaq. Sənin balalarını atmadığına görə. Başın o müsibətləri çəkib. Bilməm sən, cavan olmuşsan, cahil olmuşsan, atasız, anasız. Sahibsiz olmuşsan. O sənin günahın deyil. O sən o qədərin, o taleyin günahıdır. Sənə halal olsun, yenə deyirəm. Allah bundan sonra səni imtihanlara çək, çətin imtihanlara çəkməsin. Və deyirəm ki, Zaur, çox sağ olun ki, inanırsınız siz bugün nə qədər böyük bir savab iş görmüşsünüz, o mədəniyyəyə sahib çıxmışsınız. Mən demişəm, ölən günümə qədər Allah Taala mənə nə qədər nəfəs bəxş eləyibsə bu həyatda alıb verəcəmsə, o qızın və onun balalarının yanındayam. Bu proqram olacaq. Olmayacaq, sabah bağlanacaq, bağlanmayacaq, nə baş verirsə versin. Mümkün deyil. Mədinənin sonuna qədər yanındayım. Sizi and verirəm Allaha, əziz Azərbaycan xalqı. Bu qızın başına gələn müsibətlər o bizim millətimizin balasıdır. Bəlkə də heç kimin başına gəlməyib. Ona sahib çıxın. Qoymayın o zülmü çəksin yenidən. O iki balasına rəhm eləyin. O 11 yaşında, mən de faciədir bu. 11 yaşında bir körpə bala, gör onun başına nələr gəlib.